yaxınlarda dəvət elədi. Elə bil o deyir, dəvət elədi bir dəfə. Düzdür, dedim ki, gələrim, çəkilərəm. Amma sonra elə oldu ki, mən xəstələndim, Türkiyəyə getdim. Yəni, gedib çəkilmədim və gedib çəkilə bilmədim. O dəvət eləmişdi. Elmədinlə biz bir yerdə işləmişik axı. O vaxt qardaşlar serialı var idi, yadınıza gəlir. Qəşəng rolüm var idi orada. Sonra da nəsə oldu orada belə. Nayva xan, nə olmuşdu orada? Niyə çıxdın serialdan? Müəmmalı qalıb hələ indiyənə qədər. Mənə dedilər ki, niyə çıxdım? Onun müəyyən səbəbləri çoxdur da. İndi onu... Hə, başa düşdüm. Başa düşdüm. Hə, yəni, müəyyən səbəblər var idi orada. Onu nə vaxtsa mən yəqin ki, açıqlayacağım. Nə vaxtsa deyəcəm. Onun da bir vaxtı var. Həmkarlarınızdan kiminsə sizə qarşı olan bir istəyiydi bu, yoxsa necə? Valla, inanırsınız, mənim özüm də bilmədim. Ona Elməddin bəydən soruşun. O singul ağızda pıçıldayar, nədir, nədir. Elməddin bəy, bilirsiniz də, bizim gözəl aktyorumuzdur. Mən onun xətirini dünyalar qədər istəyirəm. Həm insan kimi çox yaxşı insandır, həm də aktyor kimi çox yaxşı aktyordur. Yəni, o bilər. Çünki o proyektin rəhbərləri onlar idi, onlar bilirdilər. Nayba xan, bizə sual veriblər, sual. Deməli, Vüqar bəy yazıb ki, Zarun verilişində demişdiniz ki, uşaq götürüb saxlayacağım, hansısa uşağa sahib çıxacağım. Nə oldu? Yox, mən uşaq götürüb saxlayacağım, yox. Mən o vaxtları, o bir xanım var idi orada, yəni bir dənə qız var idi, o qız istəyirdi. İstəyirdim o qızı götürüb saxlayam, çünki o, deyəsən, haradaydı o qız, haradasa qalırdı. Sonra deyirdilər ki, 17 yaşından sonra bunların evi olmur, nəsə ora-bura, yəni böyük qız idi. Yəni mən təklif elədim ki, qızım dedi ki, gedək götürək də, qoy bizim yanımızda qalsın. Mən də orada təklif elədim, sonra nəsə alınmadı. Sözün düzü müəyyən səbəblər oldu. Görürsünüz də, tamaşa. Amma biraz sözün düzü sağlamlığım biraz imkan versə, çox istəyərəm uşaq bir dənə götürüm, saxlayım. Yəni, biraz cavan olsaydım, bəlkə də, biraz sağlamlığım mənə biraz imkan versəydi, inan, mən götürüm, saxlayardım bir dənə uşaq. Amma çox istəyərəm, inanırsınız. Çünki qızım artıq böyüyüb, bir sabah ailə quracaq, onun öz həyatı var. Mən uşaqları çox sevirəm həddindən artıq, ümumiyyətlə. Çox, həddindən artıq çox sevirəm. Bir də Nayba xan, məndə olan məlumata görə sizin həmkarlarınızdan bəziləri uşaq götürüb, hətta aralarında xalq ərsisi də var. Götürüb saxlayıb. Mənə deyilər, Allah, sizin də vaxtlarınız var idi. Nə olub, ay, indi mənim vaxtıma. Yazılır ki, sizin də vaxtlarınız var idi. Nə olub indi mənə Allah şu... Necə deyim? Əlhamdülillah. İndi nə olub mənə Allah şükür? Elə deyilmir. Elə şeylər yazıb adamın ürəyini qırmayayım. Vaxtlarınız var idi. Nə olub mənim vaxtım? Mən elə həmişə... Nə tədib məşrubat nə deyim? Həmişə gözələm. Aktrisanın həmişə 18 yaşı var. Onu bilin. Ümumiyyətlə, yaradıcı insanlar həmişə gənclər və... Çünki onların ruhu gənc olur, cavan olur. Çünki onlar siz insanlara xidmət edir. Onların, əgər biz qocalsaq, bizim ruhumuz qocalsa, onda biz tamaşaçılarımıza o ruh yüksəliyini verə bilmərik. Bir də Nayba xanım. Bəli. Karantin rejimi elan olanlardan sosial şəbəkələrdə ən çox aktiv olan məşhurlardansınız da siz. Və hər gördüyünüz bir şeyə paylaşırsınız, paylaşma edirsiniz. Şahidi olduğunuz hər hansısa bir hadisəni...